Azərbaycan xalqının qan yatışına soyqırım kimi daxil olan Xocalı faciəsinin 23-cü il dönümü münasibəti ilə Milli Konservatoriya tərkibində İncisan Gimnaziyasində anma mərasimi keçirildi. 24 fevral 2015-ci il tarixdə baş tutan tədbirdə gimnaziyanın şagirdlərinin ifasında teatrlaşdırılmış kompozisiya nümayiş etdirildi. Qəhrəmanlıq ruhunda hazırlanmış tamaşanın rejissoru Elman Əliyev, ssenari müəllifi Əli Hüseyn Rəsulov, rəqslərin quruluşu Səlahəddin Kərimov, musiqi tərtibatı isə Ülüyə Vəlizadənindir. Allah şəhidlərimizi rəhmət eləsin. Xəbərləri hazırladı Elgün Seyidzadə.